Heç pis baxma. Ya baxma, baxdın qınama. Çünki onlar hamısı tələdir. Onları da idarə edən Rəbdir. Öz başına deyirlər onlar. Gör nə deyir Quran? Allah kimi doğru yoldan çıxardarsa, heç kim ona doğru yolu göstərə bilməz. Öldürən, güldürən, ağladan, soyunduran, həddini aşdıran, hamısı Allah özüdür. Biraz diqqətli ol. Məsləhətinə şükür. Onu yaradana şükür. Denə ki, bu imtahandan keçə biləsən. Yox, ona pis baxdınsa, bax, ödün ağrısa, böyrəyin sancsa, təzyiqin qalxsa, başın ağrısa, bil ki, sənin göz zinası edirsən və ya dil zinası. Hı? Necə deyir Nizami? Aha. Kim qayğı bəslərsə öz əməyinə özgəyə pis baxarsa o pisdir yenə. Bax buradan sən o bəzi xanımlara pis baxarsansa cəza yaşayarsan. Başını salamat istəyirsən denə həmin o bəzi xanımlar əvəzinə denə onları yaradana şükür. Və salam. Başı salamat gəlsin.